taktiki hava açıqlanıb. Milli Hidrometeorologiya Xidmətindən Yeni Avaskama bildirilib ki, oktyabrın 5-i saat 17:00 olan məlumata əsasən Şahbuz, Daşkəsən, Gedəbəy, Göygöl, Naftalan, Gəncə, Şəmkir, Ceyrançöl, Tovuz, Ağdam, Ağstafa, Balakən, Oğuz, Qəbələ, Zaqatala, Şəki, İsmayılı, Şamaxı, Qobustan, Altıağac, Xaçmaz, Quba, Qusar, Xaltan, Tərtər, Bərdə, Mingəçevir, Yevlax, Göyçay, Zərdab, İmişli, Kürdəmir, Sabirabad, Cəfərxan, Yardımlı, Lerikçay, Sarıbaş, Şabranda yağış yağıb. Rusşahda, Xınalıqda qar yağıb. Şimal-şərq küləyi Neftçalada 20 mis, Naftalan, Şamaxıda 18 mis, Hacıqabulda 16 misə çatıb. Bakıda və Abşeron yarımadasında, Bakı Qum adasında 17 mis, Sumqayıt neftdaşlarında 16 mislək güclənmiş. Neftdaşları stansiyasının verdiyi məlumata əsasən dalğanın hündürlüyü 2.7 metr olub.